Yoxsa məhkəmənin gedəcək atını pozdursun. Nəsə gəlməyəm. Başa düşdünüz, xəbərdar çəkin, çək bunları baş çəkin parka. Sən ne işinizdə çək parka? Məhkəmə sədri. Gərgin yaratmayın da, gərgin. Siz yaradınız, biz yaradınız. Biz yaradınız. Kızı deyir ki, götürün aparın, nə lazımdır. Onda çək qırağa da, çək. Ay qırağa. Siz gərgin yaratmayın. Adam var, biz bilərik, söhbət edin. Ulaq, sən tanımırsan, adamla danışma, qağılı danışma. Sən kimsən ki? Sən kimsən ki? Lap yaxşı, mən də vətəndaşım. Mən dedim. Bəxtiyar, sizi niyə saxladılar? Mən nə bilim, deyir küsədə dayanmaq olmaz. Keç qoyçarı otur yanına, otur yanına. Keç qoyçarı otur yanına. Yəni niyə aparırsınız? Otur yanına söhbət.